Respublika günü İmişli rayonunda da silsilə tədbirlərlə qeyd olunub. Ümumrayon tədbirində çıxış edən İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyev Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyətindən və ötən əsrin sonlarında ölkəmizin ikinci dəfə öz müstəqilliyini bərpa etməsindən danışıb. Bildirilib ki, Azərbaycan Xalq Cümhuriyyəti 23 aylıq fəaliyyəti dövründə bir sıra islahatlar həyata keçirib. Ölkəmizin müstəqilliyi bir sıra ölkələr tərəfindən tanınmağa başlanıb, lakin görüləsi işlər yarımçıq qaldı. Bildirilib ki, 1991-ci ildə ölkəmiz ikinci dəfə öz müstəqilliyinə qovuşdu. Həmin ərəfədə yenə daxili və xarici qüvvələr ölkəmizin müstəqilliyinə əngəl yaratmağa başladılar. Qeyd edilib ki, müstəqilliyimizin qorunub saxlanılması və möhkəmləndirilməsində ümumili lider Heydər Əliyevin əvəzsiz xidmətləri olub. Ulu öndərin yenidən xalqımızın təkidli tələbi ilə hakimiyyətə ikinci dəfə qayıdışı ölkəmizi xarici və daxili təhlükələrdən xilas etdi. İctimai-siyasi sabitlik bərpa olundu. Qanunsuz silahlı birləşmələr ləğv olundu. Həyat öz axarına düşdü. O da vurğulanıb ki, Ulu Öndərin uzaq görən siyasəti bugün dövlət başçısı İlham Əliyev tərəfindən uğurla davam etdirilir. İndi ölkəmiz ən nüfuzlu beynəlxalq təşkilatlara üzv seçilib və öz nüfuzunu günbəgün artırır. Bölgədə lider dövlətə çevrilib. Digər çıxış edənlər də 28 may Respublika gününün əhəmiyyətini xüsusi olaraq vurğulayıblar. Ölkəmizin müstəqilliyinin möhkəmləndirilməsi, onun dünyada nüfuzunun daha da artırılmasında hər kəsin üzərinə məsuliyyətli vəzifənin düşdüyünü söyləyiblər. Gültəkin Əliyeva, Aydın Yavərzadə, Dünya TV.